Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vətəndaşlara minimum əmək haqqı məbləğində yardım edilməsi ilə bağlı mətbuatda yayılan xəbərlərə aydınlıq gətirib. Nazirliyin İctimaiyyətlə Əlaqədar və Kommunikasiya Şöbəsinin müdürü Fazil Talıbov reporta açıqlamasında bildirib ki, Prezident İlham Əliyevin fərmanı ilə yaradılan Məşğulluq və Sosial Məsələlərlə bağlı işçi qrupu vətəndaşların sosial müdafiəsi ilə bağlı təkliflər hazırlayıb. O qeyd edib ki, hazırda həmin təkliflərə baxılır və yaxın günlərdə ictimaiyyətə ətraflı məlumat veriləcək. Xatırladaq ki, xəbəri Moderna saytı verib. Məlumata görə, yaxın günlərdə vətəndaşlara minimum əmək haqqı 250 manat məbləğində vəsait ayrılacaq.